Siz biz qəbul elədik, dediniz ki, oğlum, iki oğlum var, biri evlidir, biri amma subaydı, mən onu evləndirə bilmirəm, yaxşı qız tapa bilmirəm. Televiziyadan istifadə edib, səslənmək istəyirik. Məsələn, Allah onu yaxşı, biz istəyən bir qız çıxardılar qarşısına, düzdürmü? Sonra məlum oldu ki, gecəndə bir balaca, problemlər var. Bunu siz özünüz də bizə dediniz. Siz ana kimi, hə? Psixoloji. Hə, bir ana kimi yəni bizə deyin, hicrəndə nə problem var? Hicrəndə elə, yəni Çin ilə ağır problem yoxdur. Hə, yüngülündən danışın. Hicrəm elə bil, mana meyillidir də, ana meyillidir. Yəni Çin elə bir ağır xəstəliyi yoxdur. Hə, meyilli dedikdə, yəni sizi... Yəni məndən ayrı dura bilmir, yəni mən onun nazırlanam, yəni həmşə onun yanında olmuşam. Məsələn, bizə yemək siz verməlisiniz, çayını siz verməlisiniz, paltar. Mənə evdə olmuyum, özür istəyirəm, yəni elə bil evdə bir xanım var. Hə, təmizliyi, bax. Hər şeyi, bax, özü-özünü elə saxlayır, yəni ki, belə də. Davası olsun, şavası, sözü. Davaz ad eləmir, bilirsən, biraz elə bilgirən ki, nervozdur. Yəni, bu saat elə bir misal yoxdur ki, nervoz olmasın. Anısla bir xaxın qızını gətirdik, düz qoş elədik. Yox, yox, mənim evimdə başqa bir gəlir olsun. Görüntü xatirində deyəcəklər. Yəni, 15 ildir o mənim evimdədir. Deyəcəklər ki, bunlar görüntü xatirində eləyirlər, düzdürmü? İndi cəmaat bilməlidir, xax bilməlidir, kimi bu çox məsuliyyətli işdir. Mən çox ehtiyat edirəm belə şeydən, bax. 10 il bundan əvvəl evləndirdiyim iki uşağın anası, atası, bax, indi irəliyən dəqiqədə burada olacaqlar. Qırırlar bir-birlərini. Yəni ki, ortada da nə olur? Yaxşı olanda deyilər, Allah onun canını sağlayın, Allah eləkizdən razı olsun. Elə ki, ara dəyidi, nəsə yox, yox, başlayacaqlar, mənə qarğış eləmək ki, o düzdür qoşu. Ona görə, yəni gör nə buydu məsələ, necə könül? Mənim evimdə 15 ildir, yəni gəlir bir qardaşının yoldaşı var, yəni ona qarşı elə bil, nə biləm, nə tər deyim. Yox, siz deyirsiniz, nevrozdur, nevroz ağır... Elə yox, yəni elə ağırından deyil, yəni ki... Malicə olur mu? Yaxşı. Bizim demək, təbii ki, Nailə xanım Əkbərova, Nailə Əkbərova bizim verilişimizin nevroloqu, aksiyalarımızı həyata keçirən öz sahəsindən bağlı, bizim dəyərli peşəkar Nailə xanım qəbul edib sizi. Orada nələr yaşanıb, könül? Aha. Biz sizə vaxt ayırmışıq, düzdür. Hava xoşluq, borcunuzdur. Biz sizə vaxt ayırmışıq, gəlmişik. Çox sağ olun. Siz gəldiniz, oğlu evlərimizdir, düzdür. Amma olsun çəkiliş. Ailə həyatı qurmaq istəyən Hicran, 32 yaşlı Hicran İlgiz Ləzliyə müraciət etmişdi və ekspertlərin və aparıcıların məsləhəti ilə belə qərara gəldi ki, Hicran nevroloqa müraciət etsin. Doktor, bizdə biraz qanımın qalla başladı, istəmədi çəkilişi, eləsin. Biz nevroloji müayinəni etdik. Açıqı mən belə nəticə gözləmirdim. Evlənib-evlənməməsi artıq sual altında oldu. Ətraflı olaraq tam bir şəkildə efirdə açıqlayacağım hər bir şeyi. Bax belə. Siz niyə icazə vermirdiniz ki, orada çəkiliş olsun? Dostlarımla tanım. Mikrofon verin, dostlarım da, sən onsuz da... Məktəb yoldaşlarımla tanım. Adam həkimə gedəndə bəyəm, ayıb olur. Araq varlarda. Niyə? Nə bilim, kənd, kəndini bilmirsən. Yox, nə deyəcəklər ki, sən lağım? Deyəcəklər ki, həkimə getdi, belə elərdi, tanımır, ergizə çıxıb verilişlə, həm həkimə gedir, həm bir şey. Verilişə çıxıbsan da, çıxanda nə olar? Həm də ki, əsəbdən müalicə olunursan orada. Olmuşam, bəli, mən heç nə yoxdur. Yox, burada artıq, mən bilsiniz, bizdə birinci elə ilki məndə şübhələr yaratdı. Ki, yəni, mən elə görən kimi bildim ki, bu qədər Azərbaycan vətəndaşları, aksiyalarımızda iştirak edirlər. Bizim həkim deyil, səndən qabaq qız əməliyyat olub, onkoloqumuz əməliyyat olub. Burada nə var ki? Məndə heç nə yoxdur. Mən deyirəm, məndə heç nə yoxdur. Mən, bax, həkim, siz yolladınız. Amma sən orada aqresiya nümayişində, afət üstündə hücumələmsən, qışqırmışsınız orada. Anamız da həmçinin. Siz niyə əsəbləşmişdiniz? Mikrofon verin, mikrofon. Və biz əmin olmadığımız adamı... Burada hər şey, Sevda xanım, bax, sizin bu icran bizim hamımızın balasıdır. Mən əgər ona dəyər verməsəydim, onu verilişə qəbul eləməzdim. Hə, Pərvanə?
Düzdür mü? Biz indi özgə adamlar deyirik. Sadəcə biz özümüzü sığortalayırıq. Sabah, bax tutaq ki var, qızlar da var, evlənmək istəyənlər də var hicranla. Sabah bu gəlin gəldi sizin evinizə. Bu oğlanın məsələn nevroz vəziyyətində nəsə bir hadisə baş verdi. Onlar artıq səni onu bunu yox, gəlib yapışacaqlar. Bax buradan. Biz buradan ha. Buradan da yox. Bax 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 mən buramdan. Ki sizin verilişinizdə bu boyda dəyərli həkimlər ola ola, insanlar ola ola siz bilə-bilə ki bu oğlan siz yoxlamamış, həkim rəyi almamış mənim qızımı sən niyə bədbəxt elədin? Mən nə cavab verirəm? Mən də başımı salaram aşağı, utanaram, düzdür qızararam, ayıb olar mənə. Ölüb yerə girərəm, düzdür də adam deyər. Ona görə heç işimizi bu başdan tutaq. Həkim bizim çox dəyər, nə yaxşı ki bizimlədir. Bizim dəyərli doktorumuz, peşəkar həkim. İndi çox xahiş edirəm, siz bizə deyin, məlumat verin. Bu oğlanı biz evləndirə bilərik, yoxsa yox? İlk öncə onu qeyd etmək istəyirəm ki, bəli, bir çox nevroloji xəstəliklər var ki, təəssüf ki, bu nevroloji xəstəliyin özünün daşıyıcıları, yəni kimdə ki xəstəlik var və yaxınları xəstəliyini hər zaman gizlədirlər. Bu bizə tanış olan bir şeydir. Amma çox da yanlış bir şeydir. İlk öncə onu qeyd edim. Amma burada ümumiyyətlə mənim müayinə etdiyim hicranın diaqnozun açıqlanmasını öz razılığı, öz birinci dərəcəli yaxınının razılığı olmadan açıqlamam da doğru bir şey deyil. Aha. Sadəcə sizin sualınıza cavab olaraq şəxsin evlənib evlənməməsi, çünki məsuliyyət daşıyırsınız, bu bəl, sualın bəl, cavabını verməlisiniz. Müayinəmizi etdik, daha sonra əlavə müayinələrə ehtiyac gördüm. Evliliyində sadəcə xəstəliyini bilib qəbul etdiyi halda, bəli, o zaman evlənə bilər. Çox qarşımıza çıxır insanlar evlilikdən sonra həyat yoldaşında bu xəstəlikləri aşkar etdiyi zaman çox ciddi bir yıkım yaşayırlar. Yəni onların dünyası yıxılır. Bu bir tərəfə qoyaq. Bundan əlavə xəstəyə necə yardım edəcəyini bilmir. Bu da ikincili bir problem. Ona görə hər hansı bir nevroloji xəstəliyiniz varsa, bundan heç bir şəkildə, necə ki başqa orqanlarımız xəstədir, beyin də xəstələnə bilər. Bunu gizlətmək olmaz. Evlənəcəyiniz şəxsə, onun yaxınlarına, onların hamısına bunu bildirmək lazımdır. Çünki əksər nevroloji xəstəliklər xronikidir. Bu o deməkdir ki, mütəmadi olaraq həkim nevroloq müayinəsinə gedir, gəlir, mütəmadi olaraq dərman qəbul edir. Yəni bunu bir həyat yoldaşından gizlətmək də mümkün olmur bu hallarda, təəssüf ki. Və bu zaman qısa və uzun dönəmdə həm evləndiyi şəxs, həm onun yaxınları ilk növbədə də həmin şəxsin özü üçün çox ciddi problemlər yaşanır və təəssüf ki, belə ailələr də əksər hallarda boşanırlar. Qəbul etmirlər sonradan bildikləri halda. İstəyirsinizsə, doktor, mən açıqlayım hər bir şeyi. Bu, yenə də deyirəm, xəstənin öz... Yox, indi belə danışaq da, bax belə danışaq. Başqa həkimdə olmuşuq, yəni ki, üzr istəyirəm hamıdan. Hı. Yəni, bunu hamı eşitsin, bilsin ki, yəni ki, həkim deyir, bunu evlənsə... Yaxşı olar. Yaxşı olar. Yəni, bunun nətər deyim, nətər başa salım. Başa düşürüm, aydın da. Yəni, bu evlənsə, yəni, bunda elə bir ağır problem yoxdur. Nə deyir, bunun xəstəliyi elə bir ağır problem yoxdur. Baxın, bu da təəssüf ki, yəni bizim çox qarşılaşdığımız ikinci bir problemdir. Bəzi təəssüf ki, həkimlərin bu xəstəliklə bağlı xəstə və xəstə yaxınına dediyi məsləhət, evlənsəniz düzələcək. Yoxdur. Belə şey var. Yox, belə xanım, bunda ağır formada nəsə əsəbi bir şey var. Şizofreniyadır. Yəni nədir? Demək, bu adamın ailə qurub, məsələn, uşaq, evlad dünyaya gətirməsində problemi yoxdur. Var? Xeyr, problem yoxdur. Bəs, ay sağ ol. Keçək onda bir... Qurban olaram sizə. Həkim, sənə qurban olum. Heç ana istəmişəm, nə bilim, heç ana baladan sarı narahat olmasın. Mən də nə deyim, deyə danışa bilmirəm. Yəni, ay bacı, sən üzün deyilən, danışa bilmirəm, yox. Bunu gizli müalicə elətdirirdiniz. Yox, ey gizli müalicə elətdirirdiniz. Ya açıq müalicə elətdirirdiniz. Ya bu xəstəliyin hansı formasıdır? Bunu xəstəliyin sən bilirsən də, eləmişsiniz. Sepsis olur, bir yaşına qədər. Sepsis, deyil, o sepsis belə məsələ deyil. Mən həkimlə də danışmışam. Bu əsəbi xəstəliyi, onu demək istəyir. Bunun əsəbi xəstəliyi yox. Həkim sepsisə baxır. Yox, yox, əsəbi... Doktor, bunun nevroloji... Bir dəqiqə, üzr istəyirəm, həkim desə. Bəli, sepsis dediyimiz infeksion bir prosesdir, hansı ki, qan vasitəsilə bütün orqanlara təsir göstərir. Və sepsis və digər infeksion xəstəliklər sonrasında, əksəriyyətində hətta, beyin də zədələnə bilir və beynin zədələnməsindən, yerindən və dərəcəsindən asılı olaraq da nevroloji xəstəliklər ortaya çıxa bilər. Və bu da qeyd etdiyim kimi sadəcə müayinələrlə təsdiq edirik biz onu. Xeyr, genetik deyil. Doktor, bu həyat yoldaşına əsəbi aşırı şiddət göstərə bilər, məsələn, vurar,
pis vura bilər, neysə, məsələn, götürə stolu vura bilər, başına belə şeylər eləyə bilər. Bəli, bu cür aqressiyalar ola bilər. Bunları amma bir kənara qoyaq. Burada önəmli olan yenə də deyirəm, bu xəstəliyin kəskin dövrlərində, yəni tutmalar olduğu dönemde həyat yoldaşı şokla qarşılaşmamalıdır. O insan bilməlidir ki, həyat yoldaşında bu problem var. Düşdüm, mən necə yardım edim? İndi mən bildim. İndi mənə məlum oldu. Bizdə var idi belə xəstə, bildim. Amma bu o xəstədən bax, deyil. Mən sizə bir söz, yox, bunun vaxtında olur. Hı. Məsələn, ildə bir-iki dəfə olur da, diləri el arası tutması deyirlər. Yəni, həkim bildirir ki, o evlənəcəyi qız buna hazır olmalıdır. Hı -hı. O bunu şokla qarşılamamalıdır. Yəni, hazır olmalıdır ki, belə bir şey ola bilər bunda. Ay Yıldız, ümumiyyətlə, sən evlənirsən, ərə gedirsənsə, açıq-açığına deməlisən ki, səndə hansı xəstəliyi var. Xanım, o, indi orada müxtəlif, Jozeferinyan müəyyən formalar var da, mən gördüyüm, qarşılaşmışdım. O demək, o tutma tutanda yıxılırdı, ağzından köpük gəlirdi. Bunda belə şey yoxdur ki. Başqa şeydir. Bunda belə şey yoxdur. Başqa şeydir. Bəs necə, bunda özü necə bürüzə verir? Bax, həkim, bunun boynun ağrısı, bu alın səsi var, boynunun da alın. Elə bir bu boynun ağrısından ağır qalxanda deyirəm, amma başım ağrıyır. Hə, bəs salam. Bax, səs salam. Hə. Bunda ayrı bir xəstəlik yox. Qardı getirir. Bir dərman işmirəm, bir şey eləmirəm. Amma doktor, xahiş edirəm. Doktor başını yerləyir, ay Allah. Etik qaydalara əsasən xəstənin özünün və birinci dərəcə yaxınlarının razılığı olmadan həkim onun diaqnozu haqqında başqa şəxslərə məlumat verə bilməz. İcazə verin desin də. Sadəcə özü icazə verirsiniz desin. Mikrofonla danışın. Açıq desin də biz biləyik. Deyin xəstəliyi nədir? Xəstəliyidir dedi. Ha, dedi. Etdiyimiz müayinələr nəticəsində sekunder epilepsiya dediyimiz, yəni beyin infeksiyasından sonra yaranan epilepsiya xəstəliyinin olduğunu aşkarladıq. Və bu da uzun müddət idi antiepileptik, yəni epilepsiya xəstəliyinə görə dərman da istifadə edirdi. Bu şəxslərin evlənməsində problem yoxdur, evlənə bilərlər. Amma evlilik öncəsi evlənsin. Ha, onda doktor, qurban sizə, epilepsiya xəstələri evlənirlər də, onlar ailə də qururlar. Mən aşırı, məsələn, qorxurdum aqressiyada. Yox, belə, qıza biz deyərik, qıza deyərik ki, ay qızım, bunun arada epilepsiyası var. Hə, də bilirəm, də başa düşürəm. Yəni, özündən getsin, qız olsun, heç bir şey yoxdur bunda. Mən indi, mən bunu damıram, bütün bunu dünya baxır. Lap yaxşı.